Ölkəmizin tarixini, mədəniyyətini, adət-ənənələrini, müstəqil illərində əldə etdiyi maliyyətləri daha yaxından və dərindən öyrənmək məqsədi ilə ölkəmizi tanıyaq adı altında keçirilən maarifləndirici tur aksiyaya Axsafa rayonunun məktəbliləri də qoşuldular. Rayonu təmsil edən 40 məktəbli tur aksiya çərçivəsində Qəbələ, Zaqatala və Şəki rayonlarının görməli yerləri ilə yaxından tanış olublar. 4 gün davam edən tur aksiyadan sonra Axsafaya qayıdan məktəbliləri rayon rəhbərliyi qarşılayıb. Əvvəlcə rayon rəhbərliyi və tur iştirakçıları Heydər Əliyev mərkəzinin qarşısında Ulu Öndərin abidəsini ziyarət edib, xatirəsini dərin ehtiramla anıblar. Məktəblilərlə söhbəti zamanı icra başçısı Nizaməddin Quliyev bu kimi tədbirlərin şagirdlərin dünya görüşünün formalaşmasında mühüm rol oynayacağını bildirib. Məktəblilər də bu cür tur aksiyanın təşkilinə görə minnətdarlıq ediblər. Ölkəmizi tanıyaq turunda Qəbələ, Şama, Şəki və Zaqatala rayonlarında olduq. Bu tur sayəsində ölkəmizin rayonlarını geniş şəkildə tanıya bildik. Burada fərqli abidələr, Heydər Əliyev mərkəzləri, bəzi qoruqlar ilə tanış olduq. Heydər Əliyev mərkəzinin qarşısında tur aksiya iştirakçılarının qayıdışı münasibəti ilə konsert proqramı təşkil edilib. Mirqəmər Mənsimova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Axsafa.